əziyyətlər çəkdik, çox evlərdən evlərə köçdük, yataqxanalarda qaldıq. 40 yaşında yoldaşımı itirdim, xəstəxanada işləyib uşaqları böyütdüm. Əziyyətlə gəldik, çox şükür Allaha ki, bugünə gəldik, çıxdıq. Mən Namazova Həyat, Zəngilan rayonu Ağalı kənd sakiniyəm. 93-cü ildən biz məcburi şəkildə Ağalıdan yaşadığımız yerdən çox acınacaqlı vəziyyətdən buradan qaşqın düşdük. Cənab prezidentimizin sayəsində, ordumuzun sayəsində bütün Qarabağ torpaqları alındı. Zəngilan rayonu alınanda çox sevindik. Hətta sevincimizin həddi-hüdudu olmadı. Daha qaşqınlığımız axıra çatdı. Dövlətimizin zəfərindən sonra ilk təməli qoyulan Ağalı oldu. Uşaqlarım da öz kəndimizdə təzə evlərin salınması üçün könüllü olaraq iştirak edirlər, burada işləyirlər. Buna ayrıca bir qürur hiss verirdi. Axırda özümüz də köçdük, təzə evimizdə indi yaşayırıq. Buranın təmiz havası, buranın kənd həyatı bizə çox xoşdur. Evlərimizin də çox yaxşı şəraiti var. Sağ olsun prezidentimiz bizi hər bir şəraitlə təmin edib. Öz qonşularımızla çox yaxşı yaşayırıq burada. Şükürlər olsun Allaha.